Ben Hasan Efes'e Mehmetoğlu. 1948'de Karagöl'ün kendinde anadan olmuşum. Orada yaşamışım. Hal hazırda benim 76 yaşım var. 40 yılını Karagöl'ün kendinde geçirmişim. Uzun müddet parti köməkçisi, kasir, ahir vaxtlarda 4-5 yılda parti təşkilat çatmışlarmışım. Bizim kəndə sırf Azərbaycanlı yaşayıb. Elə kəndi olub orada ermənilər yaşayıb, amma bizdə yox. Pasta həmişəlik bizdə olurdu rayonda da bu işlə əlaqədar. Elə momentlər yaranırdı ki, biz də baxırdık ki, iclasın yaxşı vaxtında Azərbaycanın çıxışı eləyəndə bir-bir ermənilər çıxır. Sonra bizi çağırdılar, bir oya saldılar, axır vaxtlar bu 88-ci ildə. Belə əmir verdilər ki, saqqallar gəlir, birinci katif. Siz cemaati çıxardın. Əgər çıxmasalar, saqqallar gəlir, biz dikdə öldük. Ölən ölər, qalan qalar. Məcbur elədilər. Demək bir il Qarqonun kəndində işləyən bütün cemaat, biz elə olurdu, ildə bir səfər əmək haqqı alırdıq. İşləyirdi, ilin axırında əmək haqqı alırdıq. Nə hərəkət elədilərsə, taxılı yığdıq ambara, tütünü yığdıq hazır, otu, hər şey yığdıq hazır olanda bizi çıxartdılar. Ta heç nədən, heç kim istifadə edə bilmədi. Bir il, hamı söz yerində, bir il bizim işlədiyimiz, tər tötdüyümüz, can qoyduğumuz məhsuldan bir dənə fayda görmədik. Hamısı qaldı onlara. Qalxozun 7-8 min qoyunu var idi. Haradasa 600-700 baş mal var idi. Hamısı intensiv. Eləcə də qoyduq, verdik onlar qalxozda da. Demək, mən bildiyim üçün də, mən təşkilat çatıb işləmişəm. Qalxoz ofşu camahatınkidir. Elə adamlar oldu, emin o, mənim qardaşım vasımsı var idi, Qazəllüç, təzə. Gətmişdik. Vayeni göndərdilər, gəldi burada əlimizdən aldı. Amma onlar pay vardı da, burada da qalxozlar vardı. Böldülər, camahatı nə düşürdü, onu verdilər. Bizdə ermənilər elə fırıldaq işlətdi ki, elə bir şey işlətdi ki, camahat məhsulu yığıb. Bizdə 6 ay qış olurdu. Məhsulu yığdı, çər yığanda pomidor çıxartdılar. Biz həftə strok verdilər. Bir həftəyə çıxmazsanız, saqqallar gələcək, da, o bizlik deyil. Bir o da bizə tapşırdılar. İmam Əliyev var idi, İcraiyyə Komitəsinin sədri. Silasda çıxış elədiyi yerdə ermənilər bir ram çəkildi getdi. Bir Azərbaycanlılar qaldı içəridə. Qalxdıq dedi, ay İmam Əliyev, nə aysa? Kim var burada? Kimə çıxış eləyirsən? Bax elə elədilər. Ondan sonra yavaş-yavaş gördük daha vəziyyət dəyişdi. Daş atırdılar başına. Maşının aynasına daş atırdılar, özümüzə daş atırdılar. Biz çıxanda zada yollara zad qoymuşlar, qəmsə qoymuşlar. Bizdən tütün aparar, nə bilim taxıl aparar. Ya bir şey yaparlar, yoxluyurdular, yaxşı oldu. Elə evimiz, yeşiyimiz, yanar ocağımızı qoyduq, çıxdıq. Çıxanda indi buraya gəldik, burada da qaşqınlıq devridir, biraz əziyyət. Çatan kimi hamı yerləşmir. Allah Azərbaycan xalqına kömək olsun. Bizə əsas kömək eləyən Kəlbəcər oldu. Cəmaat bizdən Kəlbəcərin həmsərədir dedik. Elə oradan açdıq Kəlbəcərə. Oraya gəldik, tərtərəs çatanda. İndi istəyirdik biz Qarabağa gedək. Dəf kirimiz o, əgər göçə cəmaatı, Ermənistandan gələn cəmaatı buraxsaydılar zada Qarabağa. Ermənilər avtomat çıxacaqdı oradan. Ona görə acıqlı cəmaat tökülüb gəlir, erməni oradan ağaracaqdı. Bizi qoymadılar o zonaya keçək. Bizi ağzımızı çördülər bu tərəfə. Buraya gələndə indi hər vaxt istədiyin şey alınmır ki. Evlimiz, eşiyimiz qaldı, biraz əziyyət, biraz çadırda, biraz anda. Yavaş yavaş özümüz düzəltdi, Allah Azərbaycanı versin. Nərmanlı kəndi vardı, Nərmanın altında Göy körpü vardı. Orada Sod kəndi, Zər kəndi, Axilsə, Aşqələsiyərin kəndi, bizim Qaraqoyunlu kəndi, Qayabaş kəndi, Saryaqov yığıldıq. Həmən körpüdə mitinq elədik. Basar keçərdi, ermənilərin hamısı qaçmışdı. Erməni qalmamışdı ki, müsulmanlar gəlir. Bizə kömək gəlmədi. Kömək gəlsəydi, bəlkə də heç oradan çıxmayacaqdıq. Olan şey deyirəm, mən kursun içində olan adam kimi danışıram. Mən partiyə təşkilat çatıb idim. Hər şey gündəlik məlumat alırdıq biz. Maşınların içində radio vardı. Doğma yurda qaydacaq, Allah qorusa.